Gözləyirlər ki, icra hakimiyyətimiz, mənzil istismar sahəmiz, gözləyirlər ki, bu binalar uçsun, ondan sonra gələcəklər. Nəsimi rayonu Abbas 867 ünvanda yaşayan sakinlərin başına sözün həqiqi mənasına daş düşür. 16 aylan yaşadığı bina uzun müddətli qəzalı vəziyyətdədir. Dəfələrlə adiyyatı qurumlara müraciət edən sakinlər heç bir müsbət nəticə əldə edə bilməyib. Sakinlər deyir ki, onlar üçün rahat yaşamaq artıq mümkünsüz hala çevrilib. Bina sakinləri ölkə başçısından onlara kömək etməsini xahiş edirlər. Biz burada 21 ildir yaşayırıq. Problemimiz hardaysa bir 3 il olar. Bu beləncə vəziyyətdədir. Bura Abbas Səhət 67 Nəsimi rayonudur. Bu ünvanda biz burada məsəl üçün mənzil istismar sahəsinə də icra hakimiyyətinə də izahat yazdıq, verdi. Onlar gəldilər, baxdılar, dedilər ki, bu barədə sizə məlumatlandıracağıq. Ancaq onlar gəldilər, baxıb getməkləri qaldı bizə. Bir dənə bizə təklif elədikləri bu dəmirlərdir. Mənzil istismar sahəsi verib, o dəmirləri kömək eləyib. Qalanı hamısı bu həyətin sakinləri tərəfindən pul yığılıb. Bu həyətin sakinləri tərəfindən pul yığıldı və o buralar demək olar ki, təmir edildi. Yüngül var ya, amma təmir edilməsinə baxmayaraq yenə də həmin qabarıqlar üzə çıxır, buranın çökməsi gedir, sakinlərin həyatı təhlükədədir. Müraciət edirik, keçən dəfə də müraciət elədik, icra hakimiyyəti bizə dedi ki, biz imkan dairəsində hər şey eləmişik, ancaq onlar bizə heç bir maddi cəhətdən, heç bir şeydən kömək etməyiblər. Nə qədər ailə yaşayır burada? Bu həyatda 16 ailə yaşayır. Və 16 ailə bu problemlə... Bu vəziyyətlədir, bu problemlə qarşılaşır. Çox çətindir bizim bu vəziyyətimiz. Demək olar ki, buradan keçməyimiz, uşaqlar burada oynuyor. Burada çox təhlükəlidir, demək olar. Baxın, pilləkənləriniz dağılıb, binalar, bina demək olar ki, başınıza uçur. Bəli, bəli. Necə yaşayırsınız? Çox qorxulu vəziyyətdə. Çox qorxulu vəziyyətdə. Hər an təhlükədir bura. Gözləyirlər ki, icra hakimiyyətimiz, mənzil istismar sahəmiz, gözləyirlər ki, bu binalar uçsun, ondan sonra gələcəklər. O da bizə lazım deyil. Hal-hazırda mən yaşadığım yerdə qəzalı vəziyyətdədir. Yəni, xahiş edirəm orqanlardan, cənab prezidentdən ki, bizə kömək eləsinlər. Evimin əməli başı uçur, yəni dağılır, tökülür. Qalmışıq, bilmirik, kimə müraciət edirsən. Kağızı da yazıb göndərmişik, prezident aparatına da yazıb göndərmişik, dəfələrlə çeynəmişik, bizə yazırlar ki, çeydir. Bu haqda deyib, baxılacaq, çeynəyəcək, vəsait verilmişik, eləmişik, amma halbuki olunmayıbdır. Xahiş edirik, dönə-dönə bizim nəzərə alsınlar, yəni pis vəziyyətdəyik. Evim tökülür, oturduğum yerdə daş düşüb ortaya. Neyini bilmirəm, qalmışam beləmsinə. Sizdən dönə-dönə xahiş edirəm ki, mənə kömək edin, Allah rızası için. Bəs necə yaşayırsınız? Bəs eviniz uçur? Necə yaşayırsınız? Daha o şey avarindir, təhlükədəyik. Yəni, hər dəqiqəsi ölümdür. Yəni, xahiş edirik, bizi nəzərə alsınlar. Möhtərəm Prezidentimiz sağ olsun. Bu 44 günlük müharibədə qələbə çaldıq. Və bu 44 günlük müharibədə qələbə çalmağımıza baxmayaraq, bütün qaçqınların yaşadığı yerlərin hamısını abadlaşdırır. Ancaq bizim aidiyyatı orqanlar, bizim bu qəzalı vəziyyətdə olan evlərimizdə heç bir çarə tapmırlar. Bizim hal-hazırda tələbimiz odur ki, bu binalarımız çox təhlükəli vəziyyətdədir. Bizim burada uşaqlarımız gedirlər, gəlirlər, yaşayırıq burada. Evlərimiz çox təhlükəli vəziyyətdədir. Hər an uçqun vəziyyətindədir bizim bu evlər. Ona görə də aidiyyatı orqanlardan xahiş edirik. Bizim bu qəzalı vəziyyətdə olan evlərimizə bir demək olar ki, köməklik etsinlər. Demək olar ki, evlərimiz nəmlidir, qəzalı vəziyyətdir, uşaqlarımız xəstə olur, çox qorxulu, təhlükəli vəziyyətdə yaşayırıq. Qəzalı vəziyyətdə olduğuna görə nəvələrim, uşaqlarım çox qorxulu vəziyyətdir də onlar hər an qaçdığı anda bu bina çökə bilər, dağıla bilər, bizim nəvələrimiz üçün də çox təhlükəli ola bilər. Ona görə də xahiş edirik, bu məsələyə yerində yaxşı baxılsın. Görürsünüz, bir səhvim qoyur, bir şey hadisə olsa mən buradan qaça bilməyəcəm. Qalmışam belə. Gördünüz divarlarımız nə üçündədir? Həm nəm çəkir, həm də o pilənkənlərimizi görürsünüz, iki dənə dəmirin üstündə qalır o. Müraciət edəmişik, heç cavab baxan yoxdur, maraqlanan yoxdur. Özümüz qonşular, 3-4 qonşu yığılışıb, oraları biraz düzətmişik, yenə də çatlayıb divarlar, çatlayıb, çatlayıb yedir. Bir uşaqlardan biri İraq olsun, ondan sonra bir əncəm edirsən, ondan sonra kimə lazımdır o? Müraciət edənlər deyirlər sizə? Eləm, deyir ki, biz müraciət edirik, nədir,
remont eləmişik, remont eləməyiblər, yalan deyirlər. Nə təhər remont eləmişsə, uşağın başına daşıb oradan. Deyə uşağın özündən soruşun. Başına düşüb şey aparmışam həkimə zada, şey rincan zada salmışam. Oradan daşıb düz təpəsinə. Bizim eləyən yoxdur, şikayətlərimizdə də baxan yoxdur. Fövqəladə da gəlib baxıb, bir dənə dəmir eləyiblər, aşağıdan vurublar. Onun bizə dəxli yoxdur, vurublar, amma yenə də hər yüz suçlu sübcə gedir. Pəncərəmizi görsünüz, nə gündədir? İki dənə dəmir üstündə qalıb, bu uşaqlar günə 10 dəfə düşür, çıxır, düşür, çıxır. Ancaq ki, xeyri yoxdur. Bir hadisə olmasa, heç məncam çəkməyəcək. Mən də xəstəyəm, mən düşüb çıxa bilmirəm. Bir tərəfim işləmir. İraq olsa, bir hadisə olsa, mən qalacağım burada. Məsələ ilə bağlı video materialda da keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.